İndi hazırda ə, çox ə, klinikalara gedirik. Gənc xanımların hamilə qalma ə, şansları azdır. Başa düşə bilmirik ki, bu niyə üçün belədir. Çoxlu müalicələr, çoxlu iynələr, yəni bu çox-çox-çox gedir. Baxsa cavan da ailədir, əslində bəy də normal, xanım normal, amma hamilə qala bilmirlər. Bunlar nədən olur, doktor? Sualımız yenə çox maraqlıdır gündəmdə ən çox ə, eşitdiyimiz suallardandır. Ümumiyyətlə pasiyentlər bizə müraciət edəndə ki, hamilə qalmıram, hamiləlik planlayıram, ə, sizə hamilə qalmaq üçün müayinəyə gəlmişəm. Biz ə, ən birinci soruşduğumuz sual nə olur? Siz ə, neçə müddətdir ə, toyunuz çaxan olub və yaxud da ki, cinsi əlaqə hansı yaşdan başlamısınız və yaxud da ki, belə deyək, ə, neçə ildir bir yer, birlikdəliyiniz var? əgər bunların bizə verdiyi cavab 6 ay, tutaq ki 3 ay olursa, biz buna hamilə qalmır kimi baxmırıq təbii ki. Bizim ə, ümumiyyətlə tibdə bir belə bir ə, bilgi var ki, hamilə qalmaq üçün ilk birlik gözləməliyik. İlk bir müddətində hamilə qalmalarsa, buna yəssonsuzluq deyə bilmirik və yaxud da ki pasiyentə sən hamilə qalmırsan ə, kimi belə bir şeylər deməyə haqqımız yoxdur yox pasiyentimiz gəlirsək ki tutaq ki 2 ildir, il yarım da 3 ildir evliyəm və hamilə nə qədər cəhd etsəm də, nə qədər müalicələr qəbul etsəm də mən hamilə qala bilmirəm. Səbəb nədir? Biz onda araşdırırıq bu hamilə qalmama səbəblərini.